Kimi gətirək? Nətər eləyək? İndi Allah şükür gətirək bu. İran deyir ki, Allah şükür. İranda Allah şükür Paşazadənin hakimiyyətə gətirilməsi üçün təbliğat gedir. Bu sözləri Kanal 13-ə müsahibəsində Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev deyib. Partiya sədri iddia edib ki, bu barədə ona Güney Azərbaycanda yaşayan soydaşlarımız məlumat veriblər. Kimi gətirək? Nətər eləyək? İndi Allah şükür gətirək bu. İran deyir ki, Allah şükür olsun. Niyə? Allah şükür az yığıbdı. Təsəvvür et, fikrə bax ha. İranda Allah şükür təbliğatı gedir. İran mənə Təbrizdən bizim dostlarımız var. Onlardan zəng edirlər ki, deyir, ağay Hacıyev, bəs burada deyirlər falan. Dedim, o kimdir ki, axı gəl, o heç özünü idarə eləyə bilmir, onun başına bir əmma eləməklə bu iş deyil ki, bu keç... Güneydə təbliğat aparırlar, Allah şükür Paşazadə, Azərbaycan bəli, yox da, indi söz veriblər də. Bizim o dini rəhbərlər, İranın rəhbərliyi buna söz verdi. Ona görə səsini çıxartmır da. Niyə quzuya dönüb sənin? Niyə dilin lal olubdur? Ha? Lal dilin niyə lal olub? Çıxıb bu dövləti, bu İranla bizə açdığı bu ideoloji müharibədə qabağa düşüb bir söz demirsən? Ha? Gidib başqalarına 100 dənə oyunlardan çıxırsan, gələb kasetaları çıxartdıraq ortaya mı qalq sənin bu vəziyyətində, bu yaşında? Ha, budur. O birisilər bir hissəsi Rusiya ilə himzinləşir, cimzinləşir. Bir hissəsi Avropa ilə, yaxşı, dövlət başı nə eləməlidir? Adam sivini biri buradan düşür, belə qovur, biri belə. Yaxşı, ətraf nə ilə məşğuldur? Ətraf nə ilə məşğuldur? Hökumət nə ilə məşğuldur? Hökumətin, yaxşı, nə qədər çıxartmalıdır? Ramin Bayramova dedilər ki, belədir. Nə oldu? Hafiz Hacıyev deyəndən sonra 6 aydın mübarizə apardı. Bu Azərbaycan dövlətinin 63 milyon pulu yeddi. Dədəsi başlayıb bizim yerlidir. Zulüm, zulüm. Belə olmuyor. Az qalırlar deyirsən ki, prezident bunu belə, bu cür bir əxlaqsızlıq olmaz. Xalqın arasında gedən söz-söhbətlər yuxarı, sən elə bil çoxların qulağı. Cənab prezident nə çatır ona tədbir görür. Görəcək də və bundan sonra da biz deyəcəyik, bizim dilimizi də kəssələr, biz dövlətimizin arxasındayıq. Dövlət, prezident rəhmətli Elçin bəyim gözəl sözü vardı. Deyirdi, dövlət başçısı kimdən asılı olmayaraq, bu dövlətin atributunu, dövlətin atributunu qorumaq lazımdır.